bəbələrin nədir? xüsusi həvəslə söhbət açan. Onların gələcəyinə böyük ümid bəsləyən tanınmış musiqiçi Murad Rəzayev fikirlərini bizimlə də bölüşür. Mən deyə bilərəm ki, uşaq xanım, deməli bu ansambel 35 ildir fasiləsiz fəaliyyət göstərir. Məsəl yegan ansammdır. Mən çox ansammdır. Təncim indi hazırda olları yoxdur. Bir müddət fəaliyyət göstərir, sonra səbəblərə görə fəaliyyəti yanıb amma bizim ansambl fasiləsiz olur. Bir arada fasilə olur ki, o da Ağdamın işxarları ilə qədər mən İctimai rayonunda məskunlaşmışam. Sonra dostlarımız, yaxın dostlarımız məni dəvət edib, gətirib Bakıya ki, bu ansambli yaşatmaq lazımdır. Mən də gəlmişəm Bakıya. Ansambli yenidən bərpa etmişəm. Fəaliyyətimizə gedirik, yaxşıdır. Kalitimiz çoxdur. Yüzə yaxın kalitimizin üzvü var. Bizdə 2 qrup var, böyük qrup var, balaca qruplar var. Sura bizim indiki ansamblimizin məşqinin bir dənə köhnə ansamblimizdən fərqindədir ki, qabaq yalnızaqdı uşaqları burda iştirak elirdi, amma indiki ansamblimizdə respublikanın bütün sahələrindən bizdə uşaqlar iştirak elir. Çox böyük təmaraqları var, gəlirlər. Heç bir təmadan təmadan olmadan mən bu işin bir fanatı olduğum üçün 35 illik fasiləsi ban ansambli yaşadıram. Bu gün alətlərimiz oldu, bizim deməli Biz çox xarici dövlətlərdə də olmuşuq. Polşada, Çexi Slovakiyada, Rumuniyada, İraqda, Türkiyədə, Moskvanın böyük Kremlin qurlutaylar sarayında, SSR-in böyük teatrında, SSR-in xalq xast təsərrüfatı nailətləri sərgisində ə, bir çox yerlərdə olmuşuq. Beynəlxalq dünya festivalı uğratına qədər gəlmişik. 12 filmə çəkilmiş sənədli və xronika filminə. Belə nailətlərimiz böyük bəs bu gün bu gün necə fəaliyyət göstəririz. Bu gün deməli biz mən Bakıda fəaliyyətə başlayandan bəri ancaq xeyriyyə konsertlərlə məşğul oluram. Kollektiv müntəzəm məşqlərə aparıram. Yəni bit bu hər bazar günü bizim 3-cü bazar günləri məşqimizdir. Yəni iştirak edənlər bütün valideynlər də, tamaşaçılar da bilirlər, gəlirlər. Onlar məşqlərimizdə iştirak edirlər. Müntəzəm bizdə məşqlər gedir. İndiyənə qədər son vaxtları bu müharibənin bu fasilə ki verdiyi. Ondan sonra Bir çox xeyirə konsertlər vermişik. Kimçəsiz evlərində, uşaq evlərində olmuşuq, qocalar evində olmuşuq. Rayon, şəhər Zəməkişəri qarşısında bir çıxış eləmişik xeyirə konsertlərlə. Özümün elə ansamblün üzvləri kimi özümün də vəziyyətim yaxşı deyil. Deməli bir 4-5 il müddətə mən Bakıya gələndən bəri özüm Bakının bütün nöqtələrinin hamısının hər yerlərini gəzmişəm. Çevizim kvartalıram on səvimli məqam kvartirantdır, mən də kvartirantam. Deməli, onu deyirəm ki, biz bütün kanallarda çıxış eləmişik. Bütün mətbuat bizi işıqlandırır. Bizə qayğısızlıq haqqında mətbuatda dəfələrlə bu məsələ işıqlandırılıbdı. O cümlədən televiziyada işıqlandırır. Amma hələ indiyənə qədər bizə yer doğan yoxdur, mən belə baxıram. Bu kollektivimizdə olan hər bir o istedad gələcəyin naziridir, gələcəyin xalq naziridir, gələcəyin dövlət mükafatını alan bir böyük sənətkar olacaq. Çünki nə qədər bizim ansambl də nə qədər indiyə qədər mənim o keçmiş süzvlərimdən nə qədər fəxr edənləri var, sayıcaqsız hesabсыз. Mən istəyirəm ki, bu uşaqlara indidən qayğı olsun ki, gələcəkdə hər bir iş adamı, hansı ki uşağa qayğı göstəribsə, o gələcəkdə o, əgər xanımış bir vəziyətdə olanda heç olmasa bir öyünsün ki, mən bu uşağa nə qədər zəhmət çəkmişəm, mənim də o deməyim var. Çünki biz Azərbaycan xalqına xidmət edirik. Teyp, Kaliti Murad və hansısa televizora bir xidmət eləmir, biz xalqa xidmət edirik. Xalqa xidmət illədimizə görə də o xalqın da nümayəndəsi bizə qayğı göstərməlidir. Məsələn, gəlmişkən uşaqlarla danışdıq. Yəni bu kollektivdəki uşaqlar haqqında nə deyə bilərsiniz? Plan istedadı haqqında nə deyə bilərsiniz? Çox gözəl, çox gözəl. Kollektivimizdə gözəl istedadlı uşaqlar var. Mən ümid eləyirəm ki, gələcəkdə bunlar çox tanınmış müəllimlər olacaq. Nərminə Əbilova bizim kollektivdə. Murad İstəmzadə, Seviz Sultanqızı, Anar Şeynov bizim əndə də olan, Camran və Cəbdədi. Sonra kim deyim, Lamiyə də gözəl müğənnidi. Biz də böyük qrupda varadık, bir qızlarımız dadı, Günnar, Günnarə Seydov adıdır, bizim kollektivimizin üzvlərindən. Gələcəkdə bunları mən yaxşı bir müğənniki kimi görürəm. Onu da deyək ki, kollektivdə milli musiqilərlə yanaşı xarici ölkə rəqqətlərinə də üz verilirdi. Gəmdə lətəngsiz qalan Murad müəllimi itirdiyi torpaq, itirdiyi can kimi yanın-yanın yandırar. İçindəki vuran-vuran qaynayan kədər içini yeyər. Təsəllisini bu balaca uşaqlardan alar, onlar da dinclənir. Come zaman keçəcək, nələrsə başlayacaq, dəyişəcək, nələrsə bitəcək. Amma tanınmış musiqiçi Murad Rozayev, xeyirxah insan, qayğıkeç müəllim kimi onun sənətlərinin və tələbələrinin yaddaşında dəyişməz qalacaq.